Sənaye müəssisələrinin paytaxtın mərkəzindən köçürülməsi ilə bağlı dövlət proqramına uyğun olaraq bulvar ərazisində yerləşən Paris Kommunası və Zak Federasiya kimi tanınan gəmi təmiri zavodları sökülərək Zığ şosesi yaxınlığında Zığ gəmi təmiri və tikintisi zavodu inşa edilib. Azərbaycan Xəzər Dəniz Gəmiçilik Qapalı Səhmdar Cəmiyyətinin strukturu olan zavodda beynəlxalq standartlara cavab verən müasir avadanlıq quraşdırılır. İşçilər üçün yüksək standartlara uyğun iş şəraiti yaradılır. Zavod ərazisində sahəsi 3978 kvadrat metr olan yeni gövdə qaynaq və mexaniki sehlər tikilib. Burada yeni 2 ədəd 10 tonluq, 2 20 tonluq körpülü kranlar, 2 elektrik mühərrili araba, torna karusel, mərkəzi emal və iskənə dəzgahları quraşdırılıb. Eyni zamanda həmin sektə 2 mərtəbəli inzibati məişət bloku yaradılıb. Zavoddakı yeniliklərin siyası bununla bitmir. Müəssisənin əvvəllər tullantıların toplandığı ərazisində uzunluqları müvafiq olaraq 400, 120, 130, 63 metr olan 1, 2, 3 və 4 saylı dəniz kənarı yanalma körpüləri üzərində kranaltı yollar tikilib. Portal və stasionar kranlar və 2 ədəd şpil quraşdırılıb. Yeni tikilən obyektlərin ətrafı abadlaşdırılıb. Sahəsi 1971 kvadrat metr olan təmir sehi və kompresor binası da təzə inşa olunub. 1 ədəd 10 tonluq körpülü kran, 3 ədəd hava kompresoru yeni alınaraq quraşdırılıb. Qeyd edək ki, kompresorlar yeni inşa olunmuş sahələri, yanalma körpülərinə və Neptun üzən tərsanəni sıxılmış hava ilə təmin edəcək gücə malikdir. Həmçinin yeni qazanxana binası müəssisənin istilik təchizatını və isti su tələbatını ödəyə bilən 2 ədəd istilik qazanı ilə təmin edilmişdi. Zavodun ərazisindəki yarım stansiya binası da yeni tikililərdəndir. Burada təzə 2 ədəd 1000 kilovatlıq gücünə malik transformator, yüksək və aşağı gərginlikli açarlar və 1000 kilovatlıq dizel generator quraşdırılıb. Yeni tikilən obyektlərin hamısı beynəlxalq ekologiya tələblərinə və təhlükəsizlik normalarına cavab verir. Burada personalın təhlükəsiz işi üçün lazımi şərait yaradılıb. Ərazidə sahil işıqlandırma, yağından mühafizə sistemləri, təhlükəsizlik kameralar quraşdırılıb. Zavodda işçilərin sağlamlığını təmin etmək üçün əməyin mühafizəsi qaydalarına əks etdirən lövhələr yerləşdirilib. Qeyd edək ki, bölmə və sahələrdə quraşdırılan yeni avadanlıqlar Türkiyə, Rusiya, Belarus, İsveçin tanınmış brendlərinə məxsusdur. Zavod ərazisində həmçinin müasir standartlara cavab verən yeni yeməkxana, məişət binaları, işçilərin asitə vaxtlarının səmərəli təşkili üçün idman meydançası da tikilib. Bütün bu yeniliklər isə zavodun ümumi fəaliyyətini daha effektiv etməyə, gəmlərin təmir prosesini sürətləndirməyə və keyfiyyətin artırılmasına xidmət göstərir. Əli Rzayev, Nərmin Xəlilova, xəbərlər.